Salam, sabahınız xeyir. Qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Əvvəlcə anonslara nəzər salaq. Sevgililər günündə gecə klubunda dava düşdü, xəsarət alan var. Dəhşətli qətil 19 yaşlı oğul atasını öldürdü, hadisənin təfərrüatları operativ hissədə. Bağ evinə oğurluğa girən şəxsin arzusu gözündə qaldı. Atlandım hasardan, çəkdim qarasın qabağına. Bankomatdan pul çıxardan qadının çantasını əlindən alıb qaçdılar. Orada gözləyirdim ki, kimsə gəlib pul çıxartanda yaxınlaşım pul alın. 1500 manat dəyərində 15 çanta uğurlandı. Qubada ailə münaqişəsi qanla bitdi. 19 yaşlı oğul atasını qətlə yetirdi. Hadisə rayonun 1-ci Nüqədi kəndində baş verib. Kənd sakini Mətləb Bəşarət oğlu Şükürov atası Rusiya vətəndaşı 61 yaşlı Bəşarət Ramazan oğlu Şükürovu qətlə yetirib. Kənd sakinlərinin verdiyi məlumata görə ailə münaqişəli ailə olub. Məlumata görə Bəşarət Şükürov Rusiyada ailəli olub. Onun Rusiyadakı həyat yoldaşından övladları da var. Qubada da ailə həyatı quran mərhumun bu nikahından da övladları var. Hadisə elə bu səbəbdən baş verib. Hər dəfə Qubaya gələn Bəşarət Şükürovun həyat yoldaşları ilə övladları arasında münaqişə baş verilmiş. Bu dəfə də baş verən münaqişə zamanı Bəşarət Şükürovun onun Qubadakı həyat yoldaşından olan 19 yaşlı övladı bıçaqlayaraq qətlə yetirib. Bu kənd sakinlərinin dedikləridir. Hadisənin əsas səbəbləri araşdırmalardan sonra bəlli olacaq. Onda qeyd edək ki, Bəşarət Şükürovun qətlinin motivi kimi ailədə kobud rəftarlı adam olması da göstərilir. Faktla bağlı araşdırmalar davam etdirilir. Səbail rayonu ərazisində qadına qarşı soyğunçuluq edilib. Hadisə zamanı naməlum şəxs Bayıl qəsəbəsi ərazisində paytaxt sakini olan bir xanımın çantasını soyğunçuluq yolu ilə ələ keçirib. Səbail rayon polis idarəsinin cinayət axtarış şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat nəticəsində qeyd edilən hadisəni törətməkdə şübhəli bilinən Sabunçu rayon sakini Bəhruz Muradov tutulub. Saxlanılan zaman onun üzərindən şəxsi istifadəsi üçün əldə etdiyi narkotik vasitə olan heroin və marixuana da aşkar edilib. Qeyd edək ki, hadisə zamanı Bəhruz Muradov zərər çəkən qadının bankomatdan pul çıxardığını gördüyü üçün onu izləyib və içərisində 300 manatdan çox pul olan çantanı ələ keçirib. Orada gözləyirdim ki, kimsə gəlib pul çıxartanda yaxınlaşım pul alım. Gördüm biri gəldi, qadın. Pul çıxartdı, girdi aptekə, aptekdən düşdüm dalıca. Məktəbin yanına ara küçəyə girəndə aldım əlindən qaçdım. İçindən pul götürdüm, qaşığı tolladım. Saxlanılan şəxsin ətrafında keçirilən əlavə əməliyyat tədbirləri zamanı onun Bayıl qəsəbəsi ərazisində açıq qalmış qapıdan avtomobilin salonuna daxil olaraq içərisində 2000 manat olan çantanı və daha bir mənzildən 2 ədəd mobil telefonu uğurladığı da məlum olub. Ərəblərə gezdirən maşın var. Yaxınlaşdım maşını gördüm, maşının qapısı aralıdır. Girdim içinə, arxa oturacaqda bir dənə əl çantası vardı. Götürdüm o əl çantasını, dərhal tərk elədim oranı. Bəhruz Muradov ifadəsində həmçinin bir müddət paytaxtın müxtəlif yerlərində avtodayanacaqlarda işlədiyi və nəqliyyat vasitələri saxlayan sürücülərin ona xırdalamaq üçün verdiyi pul vəsaitlərini də ələ keçirdiyini etiraf edib. Kukla teatrının qabağında, gənc tamaşaçılar teatrının qabağında orada səsin gəlirdi, saxlayırdı, biri gördüyündə pul pütü olanda xırda olmurdu. Çıxardırdı, gəl çıx, alırdım pulu, 50 manat olub. 20 manat olub, 10 manat olub o bələncinə. Faktlarla bağlı Səbail rayon polis idarəsinin istintaq şöbəsində cinayət işi başlanılıb. Bəhruz Muradovun əməllərinə zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis idarə şöbə və bölmələrinə, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat verə bilərlər. Qaradağ rayon ərazisində oğurluq hadisəsi baş verib. Hadisə ticarət mərkəzlərinin birində qeydə alınıb. Əməliyyat axtarış tədbirləri nəticəsində məlum olub ki, mağazadan 1500 manat dəyərində 15 ədəd çanta oğurlanıb. Əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxslər Bakı şəhər sakinləri Süleymanov və əvvəllər məhkum olunmuş Səmədov saxlanılıblar. Abşeronda evə daxil olaraq oğurluq etmək istəyən şəxsin arzusu gözündə qaldı. Baş Mühafizə İdarəsi əməkdaşları tərəfindən oğurluq hadisəsinin üstü açıldı. Novxanı qəsəbəsində yerləşən Abdüləli Eyvazova məxsus xüsusi texniki vasitələrlə qorunan bağ evindən Baş Mühafizə İdarəsinin kompüterləşdirilmiş mərkəzi mühafizə məntəqəsinə həyəcan siqnalı daxil olub. Abşeron rayon Mühafizə İdarəsinin əməkdaşları tərəfindən hadisəyə dərhal operativ reaksiya göstərilib.
Əraziyə gələn polislər evin giriş qapısının açıq olduğunu və bir nəfərin mənzilə daxil olmaq istədiyini şahid olublar. Polislərin çevikliyi sayəsində hadisəni törətməkdə şübhəli bilinən şəxs saxlanılaraq Abşeron rayon polis idarəsinə təhvil verilib. Evimə naməlum şəxs daxil olmuş, mühafizə polis xidmətinin əməkdaşlarının çevikliyi nəticəsində cinayətkar yerində yaxalanmış. Polis idarəsində araşdırma aparılan zaman oğurluq etməyə cəhd göstərən şəxsin Novxanı qəsəbə sakini Tərlan Səmədov olduğu müəyyən edilib. O ifadəsində qaydandı gördüm boş həyətdi, şınır gördüm orada, atlandım hasardan, keçdim qarasın qabağına elə bir. Qeyd edilən faktla bağlı araşdırmalar davam etdirilir. Özünü İsmayıl rayonunda vəkil kimi təqdim edərək vətəndaşları aldadan şəxs tutulub. İsmayıl rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşların etibarından sui-istifadə edərək onlara qarşı dələduzluq etməkdə şübhəli bilinən, eləcə də barəsində axtarış elan olunmuş Göyçay şəhər sakini Pünhan Qurbanov saxlanılıb. Pünhan Qurbanovun ətrafında aparılan araşdırmalarla onun İsmayıllı, Şirvan, Mingəçevir, Ağdaş, Abşeron rayonlarında ayrı-ayrı vətəndaşlara özünü vəkil kimi təqdim edərək işə düzəltmək, əlillərə veriləcək avtomobil növbəsində adlarının irəli çəkdirəcəyini və başqa vədlər verib inandıraraq onlara qarşı dələduzluq edib. Xeyli məbləğdə maddi ziyan vurduğu müəyyən olunub. Pünhan Qurbanovun digər şəhər və rayonlarda da analoji cinayətlər törətdiyi istisna etilmir. Əgər onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə, həmçinin İsmayıllı rayon polis şöbəsinin 020-285-1189 şəhər və 050-280-4500 mobil nömrələrinə zəng vuraraq məlumat vermələri xahiş olunur. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Operativ hissə verilişinin 20:55 buraxılışını izləməyi unutmayın. Sağ olun, salamat qalın.